Əfqan Muxtarlı barədə 6 illik həbs hökmü qüvvədə qalıb. Daha iki vəkilin fəaliyyətinə xitam verilib. Rusiya prezidentinin sözçüsü Ermənistandakı hadisələri şərh edib. Axşamınız xeyir. Mikroskop medianın təqdimatında günün xəbərlərinə baxırsınız. Gürcüstandan oğurlanaraq Azərbaycana gətirilən jurnalist Əfqan Muxtarlının bu gün apellyasiya məhkəməsi keçirilib. Balakən rayon məhkəməsinin 6 illik həbs qərarından verilən apellyasiya şikayətinə Şəki apellyasiya məhkəməsi baxıb. Jurnalistin şikayəti təmin edilməyib. Məhkəmədə zərər çəkmiş qismində çıxış edən gizir Qafur Məmmədovun istintaqa verdiyi ifadə ilə məhkəmədəki ifadə üst-üstə düşməyib. Bu da jurnalistlə onun arasında mübahisəyə səbəb olub. Neymət Kərimli və Əsəb Əli Mustafayevin vəkilliyi fəaliyyətinə 1 illik xitam verilib. Əsəb Əli Mustafayev bildirib ki, qərar Baş Prokurorluqdan Vəkillər Kollegiyasına keçən il oktyabrında daxil olan şikayət əsasında qəbul olunub. Şikayət Baş Prokurorun birinci müavini Rüstəm Usubov tərəfindən verilib. Hər iki vəkil cinayət işlərini siyasiləşdirməkdə təqsirli bilinir. Neymət Kərimli jurnalist Əfqan Muxtarlının, Əsəb Əli Mustafayev isə AXCP-nin sədr müavini Qəzəl Bayramlının cinayət işini siyasiləşdirməkdə günahkar sayılır. Vəkillər bu qərardan məhkəməyə şikayət etməyi planlaşdırır. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Ermənistandakı hadisələrə münasibət bildirib. Peskov, oradakı vəziyyətin Ukrayna ilə müqayisəsinin düzgün olmadığını vurğulayıb. Ermənistandakı situasiyanı Ukraynada baş vermiş dövlət çevrilişi ilə müqayisə etmək yersizdir. Mən bu hadisələr arasında paralellər aparmazdım. Ona görə ki, vəziyyət tamamilə fərqlidir. Statın sonu. İrəvanda baş verənlərin ölkənin daxili işi olduğunu vurğulayan mətbuat katibi deyib ki, Kreml bu ölkədə sabitliyin qorunub saxlanılmasına və siyasi konsensusun əldə olunmasına ümid edir.